Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve sallallahu ala nebine Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Emma ba'd. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Bugünleri Allah'ın izniyle, gücü ve kuvvetiyle tevhid derslerine devam ederek dördüncü dersi götüreceğiz. Ve kestiğimiz derslere kısa bir tekrar edek. En birinci dersimizde dedi ki, müellifin tertibatı ile rahimahullah dedi ki kitabımız sual cevabdı. Suallar verir sonra özü de cevaplandırır. En birinci sual hansıydı? Limâde halakanallahu subhanehu ve teala. Neye göre Allah subhanehu ve teala bizleri halk eleyip? Cevap olarak müellif cevaplandırdı ki halakanallahu lina'buduhu ve la nuşrike bihi şeyye. Allah subhanehu ve teala bizi halk edip ki ona ibadet edek ve bu ibadetlerde hiçbir mehlukuna ortak koşmayak. Sonra ikinci sualda ikinci dersimizde barakallahu fikum dersimizin ünvanı keyfe na'budullah teala ne tür Allah'a ibadet etmelik? Allah'a ne tür ibadet etmelik? Cevap olarak dedi ki keme emaran Allahu ve resuluhu sallallahu aleyhi ve sellem. Ne tür ki Allah subhanahu ve teala bize emredi ve onun resulü sallallahu aleyhi ve sellem. Allah'a ne tür ibadet edek? Sualın cevabı ne türüydü? Allah bize ne tür emredi ve peygamberimiz sallallahu aleyhi ve sellem. Sonra ahırıncı dersimiz, üçüncü ders kesen defa götürdük. Sual böyleydi ki, لِمَذَا اَرْسَلَ اللّٰهُ اَرْهُسُولَ Niye göre Allah subhanahu wa ta'ala peygamberleri gönderip? Orada da götürdük ki, اَرْسَلَهُمْ لِلدَّعْوَةِ اِلَى عِبَادَتِهِ subhanahu wa ta'ala. Allah subhanahu wa ta'ala peygamberleri gönderip ki, peygamberler öz kavimlerine Allah'ı tanıttırsınlar, Allah'a ibadete çağırsınlar. Bu günleri yeni bir mevzuya inşallah kesin dalacağız. Ve olduğuca mühim mevzulardandır. Olabilsin ki suallar da verdim. Dikkat olak. Barakallahu fikum. Müellif buyurur ki, Mâ huve tevhidur Rabbi. Yeni bebe, yeni fesle başlayır. Deyir ki, Rab tevhidi ne demektir? Rab tevhidi ne demektir? Bakın, umumiyetle bildiğiniz gibi, Et-tevhidu yenqasimu ile selâseti aksamin. Tevhid, üç kısme bölünür. Soruştular ki, tevhid nise kısme bölünür? Üç kısme bölünür. Tevhid el-rububiye, Tevhid el-uluhiyye ve tevhid esma ve sıfat. Bugünkü dersimiz ondan olacak inşallah. Tevhid-i rububiyye deyir ki müellif rahimahullah ve ifraduhu bi efaalihi kel halki ve tedbiri ve gayrihime. Tevhid-i rububiyye o demektir ki bizim dilde Allah'ı subhanehu ve teala'nı feillerinde tekleştirmek. Allah'ı feillerinde tekleştirmek. Misal olarak halk etmesi, tedbir etmesi, geceni gündüze, gündüzü geceye katması, ölüden diriye, diriden ölü çıkarması, yağışı yağdırması, karı yağdırması, subhanehu ve teala. Bunların hepsini eden kimdi? Allah. Tevhid el-rububiyye. Yani bir manada ibadetlerde Allah'ı tekleştirmek. İbadetlerde Allah'ı tekleştirmek. Sonra bunun için bir misal verip yine, yeni bir daha doğrusu daha bir delil yine, başka bir delil. Kur'an-ı Kerim'de her gün okuduğumuz, her namazlarda, bütün rükûlerde okuduğumuz ayetti. Hansı ki, Elhamdülillahi Rabbil Alemin. Burada Elhamdülillahi Rabbil Alemin ayetinde Rab harda geçti? Tevhid rububiye var. Rabbil Alemin. Hamdolsun alemleri Rabbi olan Allah'a. Hamdolsun alemleri Rabbi olan Allah'a. Subhanehu ve Teala. Demeli bu ayetin içerisinde tevhid rububiye ne var? İşare var. Tevhid rububiye işare var, delalet edir. Sonra Peygamberimiz sallallahu aleyhi ve sellem duasında buyurur ki Allahümme lekel hamdu ente rabbus semavati vel ardı. Allah'ım sana hamd olsun. Sen yerlerin ve göklerin Rabbisin. Sen yerlerin ve göklerin Rabbisin. Bir ayede ve bir hadise eşittiğiniz gibi, gördüğünüz gibi kesti ki hem ayede tevhid-i rububiyeye işare var. Hemsinin hem hadiste de Allah Resulü sallallahu aleyhi ve sellemin hadisinde Ente rabbus semavati vel ard. Sen yerlerin ve göklerin Rabbisin. Subhanehu ve Teala. Sonra ikinci sual verir. Yeniden buyurur ki Mâ huve tevhidul ilahi. Aslında bu Ar-Rab ve İlah hamsı uluhiyye ve rububiyye sözlerindendir. Sadece olarak burada sözlerin köklerini soruşur bir manada. Bir başa. Sözlerin köklerini soruşur. Mâ huve tevhidul ilah. Ve ilah tevhidi nedir? İlah tevhidi. Huve ifraduhu bil ibadeti. Allah'ı subhanehu ve teala'nı tekleştirmek ibadetlerde. Farklar mefhum oldu. Tevhid-i rububiyyede Allah'ı feillerinde, Allah'ın feillerinde Allah'ı tekleştirmek. Tevhid uluhiyyede ise Allah'ı biz tekleştiririk ibadetlerde. İlah tevhidi nedir? Uluhiyye. Biz Allah'ın subhanahu ve teala'nı ibadetlerinde
ibadetlerde tekleştirdik. Yani bir manada namazı Allah için kılırıq, orucu Allah için tuturuq, zekatı Allah için veririk ve diğer ibadetleri, diğer ibadet hamısı nedir? Allah için olmalıdır ve bu ibadetler de Allah bu ibadetlerde teklenmelidir Subhanahu Teala. Allah bu ibadetlerde teklenmelidir. Yani bir manada Allah'ınla yanaşı kimese kurban kesmek, Allah'ınla yanaşı kimese nezir vermek, Allah'ınla yanaşı kimese dua etmek, bunların hepsi nedir? Bunların hepsi müsibet de Allah korusun. Bu tevhid uluhiyyeni tahkik etmir. Bu emeller tevhid uluhiyyeni tahkik etmir. Tahkik eden odur ki tevhid uluhiyyeni, yani bir manada kul uluhiyyet tevhidinde bütün ibadetlerde Allah'ı tekleştirmelidir Subhanahu Teala. Yani ehtikad etmelidir ki bu ibadetler Allah'ın hakkıdır. Bu ibadetler Allah'ın hakkıdır Subhanahu Teala. Sonra burada bir ayeni delil olarak getirir müellif El-Bekara suresinin 163. ayetinde Allah Subhanahu Teala buyurur ki ve ilahukum ilahun vahid. La ilahe illa huve rahmanur rahim. Rabbiniz olan tek olan Allah'tır. Burada ayenin içerisinde uluhiyet tevhidine işare var mı? Bəli. Ve ilahukum ilahun vahidun. İlah sözü nədir? Uluhiyet sözündəndir. Bayaqları tevhid rububiyyədə nəzər götürdük. Dedi ki elhamdülillahi rabbil alemin. Rabb nədir? Rububiyyədir. İlah da uluhiyet. Bunlar məfhumdur bu qaydalar. Başa düşünən elə deyilmi? Dedi ki ve ilahukum Allah Subhanahu taala buyurur ki ve ilahukum ilahun vahidun. Rabbiniz olan Allah, olan Allah tək olan tək olan Rəbbdir Subhanahu taala. Tək olan ilahdır. Sizin ilahınız tək olan ilahdır. Rəbb yox, ilah. Sonra biz keçən dəfə də 3-cü dərsdə danışanda orada qeyd etdik ki barakallahu fikum. Baxın bütün peyğəmbərlər gəliblər ki öz qövmlərini uluhiyyət tövhidinə çağırsınlar. Bunu təkrar-təkrar deyirik ki hətta bu bizim biz de bir misal verir, kulağımızı sırğa etmek. Bunu kulağlarımızda sırğa deyir ki, bütün peygamberlerin gelişleri olub ki, kavimlerini uluhiyyət tövhidinə çağırsınlar. Rububiyyətə yok. Heç bir peygamber rububiyyət çağırmayıb. Heç bir peygamber. Çağırıb ne zaman? O zaman ki, onlar tövhid uluhiyyəni kabul etdikdən sonra deyirlər ki, baxın, bu Rəbb olan Allah Subhanahu Teala hansı ki uluhiyyət tövhidini onlara başa saldıqdan sonra ki, bizim ilahımız bizi xalq edən Subhanahu Teala. Sonra onlara başa salıblar ki biz ibadet etməliyik, ibadet etməliyik. Hansı ki bu ilaha, bu ilah yağışı yağdıran budur, ölünü diri, ölüdən diri, diridən ölü çıxaran budur. Yəni bütün işləri tədbir edən, idarə edən bu ilahdır. Subhanahu ve Teala. Yəni biz bunu hardan bilirik? Quran-Kərimin ayetlerine baxanda və peyğəmbərlərin də dəvətlərinə baxanda. Bütün peyğəmbərlər hamısı bir ağızdan uluhiyyət tövhidinə dəvət edilib. Buna en büyük dəlil Kur'an-ı Kerim'de defalarla bu ayeti demiştik. Barakallahu fikum. Ve ila onlar deyiblər ki ya kavmi ma lakum min ilahin gayru. Ya kavmi, ey kavmim sizə nə olub ki Allah'tan qeyrilərinə tapınırsınız. Min ilahin fikir versiniz ərəb dilinə. Ya kavmi, ey kavmim ma lakum sizə nə olub? Min ilahin. Orada bir peyğəmbər var mı ki Kur'an-ı Kerim'də desin ki min rabbin. Heç bir peyğəmbər belə demir. Bu aydın oldu bu qayda. Heç bir peyğəmbər demir ki size ne olub ki başka Rəb'le? Çünkü onlar niye göre? Rəb məfhum elə bir məfhumdur ki ola bilsin ki bunu qeyri-müsəlmanlar da kafirler de belə yani təsdiq edirlər. Elə en büyük dəlil Məkkə müşrikleri onlara soruşanda necə ki Allah subhanahu teala kitabında haber verir. Və in səəltəhum mən xaləqəs səməvati vəl ard açıq aydın ayet. Onlardan soruşanda ki yerleri ve göyleri kim xəlq edib? Fikir versiniz xəlq edib. Demedi ki orada yerlerin ve göylerin İlahı kimdir? Yox. Və lə in səəltəhum. Onlardan soruşsan ki, mən xaləqə səməvat, xaləqə. Xaləqanı biz harada götürmüşdü bəyəqlar? Rububiyyədə. Düzdür? Xəlq etmək. Mən xaləqə səməvat və lard. Yerləri və göyləri kim xəlq etmək? Onlar bir ağızdan deyirdilər ki, nədir? Ləyəqulun Allah. Deyərdilər ki, Allah. Dərhal. Onların işgəli problemi tövhid rububiyyədə deyil. Yəni onların işgəli nədir? Elə ki onlara deyildikdə ki, elə ki onlara deyildikdə ki, tək olan Allah'a ibadət edin. Orada deyirlər yox. Orada deyirlər ki, biz əlihələrimizi, ilahlarımızı, tanrılarımızı tərk edib sənin gətirdiyini mi təsdiqləyik Muhammed sallallahu aleyhi ve sellem? Onların düşmənçilikləri peyğəmbərlərlə nədir? Buydu. Bütün peyğəmbərlərlə onların düşmənçilikləri həmişə nə olub? Tövhid uluhiyyə. Tövhid uluhiyyə. Deməli biz də barakallahu fikum dəvətimizi nədir etməliyik? Dəvətimizi nədir qurmalıyıq? Başqa firqələrdən fərqli olaraq Allah hidayət versin. Bəzi firqələr onlar insanları belə deyək də mörtəz arası. Dəvətə çıxırlar, dəvətə gedirlər, dəvətə çağırırlar. Amma nə cür nə? Deyirlər ki, gəl namaz qıl, gəl oruç tut.
Bax dağlara, bax daşlara, bax ağaclara. Bu doğru dəvəti. Bu doğru dəvəti. Bunu hardan bilirik? Bunu oradan bilirik ki, barakallahu fikum, Peygamber sallallahu aleyhi ve sellem vaxtında insanlar dəvət edirdi yoxsa yox? Edirdi. Peygamberimiz sallallahu aleyhi ve sellem vaxtında sahabeler dəvətə göndermirdi, göndərirdi. Sahabeler bütün dünyanı fəth eləmişler. Subhanallah. Abdullah ibn Umar Azərbaycana gelmişti. Radiyallahu anh. Zarafat məsələ deyil. Sahabi Abdullah ibn Umar radiyallahu anh. 6 ay gel burada kalmıştı. Allah ondan razı olsun. Burada qar yağmışdı. Hətta fıqh alimleri bu hədisdən, Abdullah ibn Umar'ın bu səfərindən neçə-neçə istidlərlər ediblər. Dəlillər çıxardıblar ki, səfərdə namaz nəzərdə qılınır. Görürsünüz? Bir tarix qoyub, iz bıraxıb, subhanallah. Gəldi bura, qar yağmışdı, qar səbəbi ilə çıxa bilməmişdi. Radiyallahu anh. Yəni, Muaz bin Cəbəl, radiyallahu anh, elə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem onu Yəmənə göndərəndə deyir ki, Ya Muazu, ey Muaz, nə deyir ona? Deyir ki, Fəliyəkun əvvələ mə təd'uhum iləyhi şəhədətə, ən la ilahe illallah. Görürsünüz? Ey Muaz, ən birinci çağırdığın, ən birinci dəvət etdiyin olsun, şəhədətən la ilahe illallah. Uluhiyyət tövbədir. Uluhiyyət tövbədir. Yəni, heç bir sahabə, biz dedik ki, bütün peyğəmbərlər göndəriblər nədir? Ruhi ibadəsi düzdür. Heç bir sahabə gəlib deməyib ki, gəlin namaz qılaq, gəlin oruç tutaq. Çünki nəyə görə? Tövhid yoxdursa, subhanallah, yəni, la ilahe illallah məfhumu yoxdursa, 100 rükət, 1000 rükət, ölənə kim namaz qılsın? Onun faydası varmı? Deyək ki, bir nəfər nasranidir, Allah korusun, qeyri-müsəlmandır, yəni, əsli kafirdir. Gəlib ona deyirsən ki, bax, namaz qılmaq lazımdır, oruç tutmaq lazımdır. Bu vaxtda müstəqil dərsimiz gələcək inşallah. Yəni, zəkid duyur, ana yaxşıdır. Mən də qoşuluram müsəlmanlara. O dünyasını dəyişənə kim gündə 1 milyon dəfə namaz qılsa, ona faydası olacaq? Faydası olmayacaq, subhanallah. Ona görə nədir? Birincisi, la ilahe illallah. Birincisi, tövhidi insanlara öyrətmək lazım. İnsanlara, yəni, ruhu yəni öyrətmək lazım. Bu da ki, peyğəmbərlərin göndərilmə səbəbi idi. Aleyhimussalam cəmiyan, Allahın hamısına salam olsun. Sonra, barakallahu fikum, yenə sual verir müəllif. Deyir ki, mə huvə təvhidul əsmai və sifət. Tayyib, bura kesməmişdən öncə. Biz ayrı edə bilirik də, tövhid rububiyyə ilə uluhiyyəni soruşdalar. Necə deyəcək cavabında? Tövhid rububiyyə necə idi? Əhsən, uluhiyyə. İbadətlərdə Allahdır. Əhsən. Yəni, feillərində Allahı təkləşdirmək rububiyyə, ibadətlərdə Allahı təkləşdirmək nədir? Uluhiyyə. Ayva. Yeni bir məsələdir. Bu, olduğu üçün mühümdür. Hansı ki, bu günləri surətli şəkildə yayılıb bidət əhli tərəfindən şübhələr Allah qursun, gecə gündüz. Allah hidayət versin onlara da. Yəni, onların qillətül fəhmi, onların fəhimlərinin bu azlığına dəlalət edir əslində. Və həmçin, birinci fəhimlərinin, ikincisi elmlərinin az olmasının, üçüncüsü ərəb dilindən məlumatlarının olmaması. Çünki nəyə görə? İndi siz də görəcəksiniz ki, ərəb dilinin nə qədər əhəmiyyəti var ki, təvhid əsmə və sifəti, ad və sifətlər təvhidini yaxşı şəkildə fəhm eləmək üçün. Mə huvə təvhidul əsməi və sifət? Ad və sifətlər təvhidi nədir? İxtisar olaraq, deyirik ki, ad və sifətlər təvhidi Allah subhanahu tealə özünü nə cürsə, nə cür ki, üzr istəyirəm, Allah subhanahu tealə özünü nə cür vəsf edibsə, bu cürünə iman etmək və onun Resulü sallallahu aleyhi ve sellem bizə nə cürünə tanıdıbsa, o cürünə iman etmək. İki dənə. Allah özünü vəsf etdiyi kimi və onun Peyğəmbəri sallallahu aleyhi ve sellem vəsf etdiyi kimi. Birdən soruşdular ki, nəyə görə onun Peyğəmbəri onu vəsf etdiyi kimi? Çünki Allahı ən yaxşı tanıyan kim idi? Muhammed sallallahu aleyhi ve sellem. Deməli, təkrar edək təzdən. Təvhid rububiyyə Allahı feillərində təkləşdirmək. Əl-uluhiyyə Allahı ibadətlərdə təkləşdirmək. Əsmə və sifət Allah subhanahu wa ta'ala-ni Allah özünü nə cürünə vəsf edibsə kitabında və onun Resulü sallallahu aleyhi ve sellem nə cürünə vəsf edibsə. Həmin bu tövhid əsmə və sifə 4 mərhələdən keçir. 4 mərhələdən. Bunu əzbəriyək və bunun da ətrafında inşallah ki, bir hədisi, bir ayəni müzakirə edəcək inşallah. Bir hədisi, daha doğrusu, özür istəyirəm, 2 ayəni bir hədisi müzakirə edəcək. Dedi ki, barakallahu fikum, min qayri, həmin bu ad və sifətlər tövhidi 4 mərhələdən keçir. Min qayri təkyifin və min qayri təmsilin və min qayri tatilin və min qayri təhrifin. İndi mənalarını inşallah ki, oxuyacaq. Ən birincisi, üzr istəyirəm, min qayri təkyifin keyfiyyətinə varmamaq, necəliyini təsəvvür etməmək,
bu haqda düşünməmək. Belə əzbəriyə sonra inşallah onları misallarda tətbiq edəcəyik inşallah. Min qeyri təkyifin, yəni keyfiyyətinə varmamaq birincisi və necəliyini təsəvvür etməmək və bir də nədir? Bu haqda düşünməmək. Bu haqda düşünməmək. Min qeyri təmsilin, təmsil nədir? Oxşatmamaq, məxluqlarla müqayisə etməmək. Üçüncüsü, min qeyri təhrifin, təhrif etməmək. Dördüncüsü də min qeyri təatilin, inkar etməmək. İnkar etməmək. Bir dənə təkrar təzən deyək, bunları yaxşı-yaxşı əzbərək, sonra hətta biz tətbiq eləyəndə rahat olsun. Dedik ki, min qeyri təkyifin, yəni özümüzün dilimizdə, qısa olaraq, keyfiyyət verməmək. Keyfiyyət verməmək. Min qeyri təmsilin, bənzətməmək. Təhrif etməmək, yəni yozmamaq. Təhrif etməmək, yəni yozmamaq. Və bir də ki, inkar etməmək. Dörd dənə aydın oldu. İnkar etməmək. İndi biz bu dörd mərhələ ilə ayətləri götürəcəyik və hədisi. Baxın, birinci ayədə Allah subhanahu wa ta'ala buyurur ki, Ar-Rahmanu aləl arş istəvə. Allah ərşə istəvə etdi. Bu ayətin üzərində dayanaq, barakallahu fikum. Allah ərşə istəvə etdi. Allah ərşə yüksəldi. İstəvə, ey alə vərtəfə. Necə ki, Əbul Aliyə, rəhməhullah, deyir ki, tabiindir, böyük tabiinlərdən. Deyir ki, istəvənin mənası odur ki, neynəmək? Vərtəfə, yüksəldi. Yüksəldi. Allah subhanahu wa ta'ala nədir? Ərşə yüksəldi. İstəvə söz əslində nədir? Yüksəklik. Necə ki, bunu bidət əhli başqa cür təhriflər edirlər, yozurlar, isti'lə ilə qarışdırırlar. İsti'lə başqa şeydir, istəvə başqadır. Bu, ərəb dil lügatını bilənlər bilirlər. Allah subhanahu wa ta'ala buyurur ki, Ar-Rahmanu aləl arş istəvə, istəvə, yəni bir məqdə nədir? İrtəfə. Allah subhanahu wa ta'ala ərşə yüksəldi. Burada bir fayda var, bunu da zikir eləyək, yeri gəlmişkən. Sonra bura qaydacaq inşallah, dörd mərhəliyə. Soruşdalar ki, daha doğrusu mən də soruşuram. Sual əslində bu şübhə ilə gələn bir sualdır. Bunu şübhə əhli, bidət əhli kitablarında gətirirlər bunu, subhanallah. Amma ki, elhamdülillah, bizim əhlüsünə və cəmə alimləri, Allah onlara rəhmət eləsin. Məsə ki, Şeyh Hulusi Əmi bin Teymiyyə və digərləri rədd ediblər bu şübhəyə qarşı, rəddiyə veriblər. Baxın, deyir ki, ayədə keçir ki, Ar-Rahmanu aləl arş istəvə, Allah ərşə istəvə etdi. İstiva etdi. Ola deyirlər ki, Allah ərşə istiva etməmişdən öncə, suala qulaq asaq, Allah ərşə istiva etməmişdən öncə harada idi ki, sonradan Allah ərşə istiva etdi? Əzəmətli bir şübhədir, elə deyilmi? Məfhumdur sual. Deyirlər ki, Allah ərşə istiva etməmişdən öncə, məgər Allah harada idi ki, Allah sonradan istiva etdi? Kim cavab verə bilər? Amma elmi cavab olsun. Necə? Bizə sual verməyə olmalısın. Yox, niyə görə? Onlar ayətə görə deyirlər də. Yer yaradandan sonra yüksək. Ərşin üzərində yüksək. Əhsən tut. Baxın, bunun cavabı budur ki, Allah sizə razı olsun. Bunun cavabı budur ki, Allah subhanahu wa ta'ala heç vaxt, heç bir zaman, yəni zamanların heç bir vaxtında məxluqatı ilə ixtilat olmayıb. Yəni, məxluqatına qarışmayıb. Heç vaxt Allahla məxluqlar bir yerdə olmayıblar. Allah hər zaman yüksəkdə olub, Sübhanə və Teala. Allah hər zaman nədir? Yüksəklikdə olub, Sübhanə və Teala. Cavabı da odur ki, Allah ərşi xəlq etdikdən sonra üzərinə istiva etdi, elhamdülillah. Allah onsuz da yüksəklikdə idi. Sonra ərşini xəlq etdi, sonra üzərinə istiva etdi. Əslində, elm əhli yanında bu asan bir cavabdır. Bizim nə qədər asandı, sizə nə qədər? 200 də gəlçünü çəliyir. 4, bu qədər asan. Elm əhli, rahiməhumullah. Yəni, bu sualın, bu şübhənin cavabını dərhal veriblər. Deyiblər ki, sizin gətirdiyiniz bu şübhə hörümcəyin yuvasından bir zəif yuvadır. Nə var ki? Deyib ki, Allah subhanahu wa ta'ala ləm yuxalid, əbədən. Allah subhanahu wa ta'ala heç vaxt müxalata baş verməyib məxluqlarla. Heç vaxt qarışıqlıq, heç vaxt yəni bir yerə cəmləşməyiblər Allah məxluqları ilə. Allah hər zaman, subhanahu wa ta'ala hər zaman nədir? Yüksəklikdə olub. Sonradan ərşini xəlq edib, üzərinə nədir? İstiva edib, üzərinə istiva edib. Dedi ki, barakallahu fikum, dörd mərhələ ilə. Həmin bu ayəni deyirik ki, min qeyri təkyifin. Allah ərşə istiva edib,
Ne cür istiva edib? Ha? Ne cür istiva edib? Birinci o gəlir də, təkif də, keyfə. Deyir ki, la nədir? Allahu alim. Bilmirik. Sonra deyir ki, min qeyri təmsilin. Bənzətmirik. Sonra deyir ki, min qeyri təhrifin. Təhrif etmədən yozmuruq və inkar etmirik. Bütün sifətlər bu cürədir, subhanallah. Çox asan. Bu qaydalarla Allahın izniyle tətbiq edirik. Sonra başqa birisi gəlir. Misal üçün, ayədə necə keçirdi? La ilahe illallah. Qalə ya iblisu mə mənaəkə ən təcudə limə xalaqdu biyədəyə. Allah subhanətlə Quranda deyir ki, ey iblis, sənə iki əlimlə xəlq etdiyi məxluqa səcdə etməyə mane olan nə oldu? Allah Quranda deyir, düzü, iki əlimlə. İndi biz bu iki əli nə cür fəhm eləməliyik? Bu dörd qayda ilə. Deyə bilərsiniz dörd qayda? Qısa olaraq. Keyfiyyət vermədən. Keyfiyyət vermədən. Oxşatmadan. Təhrif etmirik. İnkar etmirik. Allah subhanətlə iki əli var. Bəli. Haradan bilirik? Özü xəbər verir. Necə xəbər? Necədir? Allahu aləm. Fikir verirsiniz? Mərhələləri fikir verirsiniz? Həlilləhu yədəni? Naam. Allahın iki əli var, bəli. Keyfə, lə nədir? Necəliyini Allah halı bilmirik. Və oxşatmırıq. Başqa bir misal verim, daha da geniş olsun. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Yənzilullahu subhanahu teala fi kulli leylətin ilə səmə-i dunya. Yənzilullahu fi kulli leylətin ilə səmə-i dunya. Allah her gecə dünya samasına Dünya samasına inir. Buradaki subhanallah hədisin sıyaqına baxanda, feylə baxanda görürük ki, nədir? Hər gün baş verir. Necə ki, Rabi deyir ki, vədəlikə yaqavu fillə ilə, kul ilə ilə, özür istəyirəm. Deyir ki, bu deyir, hər gecə baş verirdi. Haradan bilirik bu? Allah deyir ki, hədisdir bu. Yox, hədisdir bu. Hədisdə keçir ki, yənzilu. Yənzilu da feyl mudarid. Ərəb dilində keçmiş zaman, indiki zaman feyllər var. Keçmiş zaman və indiki zaman. Hədisdə keçsəydi ki, nəzəl Allahu, nəzələ bir dəfə. Orada biz deyərdik ki, bir dəfə nazil olub, bir dəfə baş verib. Nəzələ nədir? Oldu keçdi bir dəfə. Amma yənzilu istimrariyə deyirlər bunu ərəb dilində. Yəni, davamiyyətli əhsən. Davamiyyətli əhsən. Davamiyyətli nədir? Allah hər gecə dünya səmasına nazil olur. Subhanəhu təala. İndi burada onların işgəlləri bu hədisi inkar etmək istəyirlər. Birincisi, çalışırlar ki, vallahi, billahi, tallahi, bidət əhlindən illərə var ki, təmənnə edirlər. Allah şahiddir buna. Yeddi səmanın üzərindən qulaqlarımla eşitmişəm ki, bir dəfə biri deyir ki, Subhanallah. Deyir, kaş ki, deyir, bu Ar-Rahmanu aləl arşistə və ayəti Quranda olmaz, deyir. Onların məşhurlarından, onların yəni, beynə qavsən, yəni mörtəz arası elmlilərindəndir. Vallahi, deyir ki, kaş ki, bu ayət Quran kəndə olmaz, deyir. Allahu akbar. Şir versin, Subhanallah. Bir dəfə müsibət Allah akbar. Allah qursun. Yəni, burada yənzilullahu fi kulli leylə. Allah subhanahu wa ta'ala dünya samasına nazil olur her gecə. Her gecə. Biz dedik ki, bunu bizim hədisdən görür ki, her gecə nazil olur. Və onlar deyirlər ki, çalışırlar ki, bidət əhlinin eləsinlər bu hədisi inkar etsinlər. İnkar etmirlər, edə bilməzlər də. Etmək istəyirlər, üzr istəyirəm. Edə bilmirlər amma. Bazarmalar. Nəyə görə? Hədis elmində, mustalah hədis elmində, barakallahu fikum, hədislər iki qısımdır. Əhədisul əhəd və əhədisul mutavatir. Mutavatir olan hədislər var, barakalafikum. Bir də nədir? Əhəd olan hədislər var. Əhəd olan hədislər, indi onların tərifini deyəcəm, inşallah. Baxın, əhəd olan hədislər hansılardır? Bir sayınan və yaxud bir, iki, üç nəfərə kimi. Sayıları üç nəfər. Ravilər bir hədisi rəvayət edirlər. Amma mutavatir hədisin tərifi nədir? 15 nəfər, 20 nəfər bir xəbəri, bir xəbəri eyni ilə nədir? Nə tür olubsa elə də çatdırırlar. Misal üçün gəlir bir nəfər deyir ki, misal üçün, deyir ki, Əhmədi gördüm, orada qəza baş vermişdi. Yol hadisəsi baş vermişdi. Əhməd də oradaydı, Allah qorusun. 10 nəfər, 15 nəfər arxa-arxa içəri girirlər, başqa müxtəlif yerlərdən bir-birlərinə xəbərləri yoxdur. Eyni ilə o xəbəri hamısı olduğu kimi deyirlər. Buna mutavatir deyirlər. Bunu mümkün deyil ki, neynəmək? Yozmaq. Bu hədis o hədislərdəndir, subhanallah. Bu hədis o hədislərdəndir ki, bunlar bacarmırlar ki, bunu inkar etməyə.
Yenzilullahu subhanahu teala fi kulli leyletin ile semai dunya. Allah her gece dünya semasına nazil olur. Şimdi gelin bu dört merhaleyle yine tetbik edelim. Min gayri tekif. Keyfiyet var mı? Allah alim. Allah haber verip mi Resulullah sallallahu aleyhi ve sellem nazil olur? Bəli. Biz dedik ki olur. Sonra nedir? Min gayri temsilin. Benzetme. Subhanallah. Onların müsibetler misin nedir? Onlar benzedirler. Birinci benzedirler. Sonradan ağıllarına sığışmır. Ağıl üstü değil. Yok yok nöter olabilirdi. Misal üçün. Deyirlər ki, sonradan inkar el əhsantum. Deyirlər ki, bir nəfər var, bir nəfər insandır. Stulda oturub. Mənim kimi. Stulda oturub. Mən bu stuldan qalxsam, yerim boş qalacaq. Elə deyilmi? Stuldan qalxsam, yerim boş qalacaq. Onlar deyirlər ki, Allah dünya səmasına inəndə yeri boş mu qalır deyirlər. Siz de bunu aqıllə fikirləşirlər, yoxsa naqıllə? Ağılla. Yəni, naqıl nədir? Naqıl nədir? Kitab və sünnə. Naqıl deyir ki, Allah bu zünə olur. Subhanahu teala. Peyğəmbər səsəm xəbər verir ki, bu zünə olur. Bunlar deyirlər ki, nəzər olur deyir. Axı, Amit yerindən qalxandan sonra yer boş qaldıq. Qardaş, sənə kim icazə verib ki, sən Amitlə Allahı müqayisə etsin. Subhanahu teala. Məxluqla Xaliq qəs oluna bilərmi? Bu müsibət Allah xoşdur. Məxluqla Xaliq qəs oluna bilməz. Hətta Şeyx İbn Üsəymin rəhməhullah deyir ki, nəmlə kiçik qarışqa. Deyir, qarışqanın da deyir, pəncələri var. Qarışqa da yeri də pəncələri var. Deyir, bəbirin, şirin, böyük pələngin, o heyvanların da deyir, pəncələri var deyir. Şirlə qarışqanın pəncələri eynidir mi deyir? Arasında şəddən nə qədər fərq var, düzdür? Yəni, məxluqlar arasında fərq varsa, subhanallah, xaliqlə məxluq arasında fərq yoxmu? Xaliq, o xaliq, subhanahu teala. Allahu akbar. Subhanahu teala. O cür əzəmətli bir xaliq. Nə cür ola bilər ki, bu cür nə? Misallar versin. Həmçin deyirik ki, min qayri təhrifin, təhrif etmirik, nazil olur. Və həmçin nədir? Min qayri ta'dilin və inkar etmir. Tayyib. Quran-ı Kerimdə, barakallahu fikum, bir ayə var. Ki, o ayə bütün bu qapıların hamısını bağlayır. Elə bir ayədir ki, Allah haqqı. Bütün bidət əhlinin qapıların hamısını bağlayır. Heç kim bununla bacarmır. Yəni, bütün ayətlər belə dəsində, bu ayə açıq-aşkar, sarih olaraq onlar nədir? Onlara rəddiyyət. Bütün bunların hamısını cəm etmək üçün Allahın subhanahu teala'nın dünya səmasına inməsi, Allahın əlləri ilə yaratması, ərşə istiva etməsi nədir? Leysə kəmislihi şeyun və huvə səmiyyul basir. Şirvə sayətə, Şuara surəsi 11-ci ayət. Allah buyurur ki, burada da isbatla inkar var. Birinci cümlədə isbat var, ikinci cümlədə nə var? İnkar var. Leysə kəmislihi şeyun. Özür istəyirəm, birinci cümlədə inkar var, ikincidə nə var? İspat var. Leysə kəmislihi şey. Allah subhanahu teala deyir ki, Allahın heç bir bənzəri yoxdur. Allahın nədir? Heç bir bənzəri yoxdur. Və üstəlik də Allah isbat edir nəyi? Və huvə səmiul basir. O eşidəndir, görəndir subhanahu teala. İndi burada hansı faydalar əldə edirik? Allah subhanahu teala'nın bənzəri yoxdur. Allaha bənzətmək olmaz, məxluqlara müqayisə etmək olmaz. Üstəlik də Allahın görməsi, eşitməsi var. Allah elə bir ayət nazil edib ki, subhanallah. Yəni, Allahın görməsi, eşitməsi, məxluqların görməsi, eşitməsi kimi deyil. Düzdür, onun görməsi, eşitməsi var. Özünə layiq şəkildə. Dörd mərhələdə nə edirik? Min qayri təkifin, və lə təmsilin, və lə təhrifin, və lə ta'tilin. Və lə ta'tilin. Dörd qayda. Hər hansı bir ayə ad və sifətlərə görə gəldisə, necə eləyəcəyik? Bu qaydalarla öyrənəcəyik. Barakallahu fik. İndi bu ayətdə leysə kəmislihi şeyun. Allahın subhanahu teala'nın bənzəri yoxdur. Üstəlik də Allah subhanahu teala görəndir, eşidəndir. Düzdür, Allahın bənzəri yoxdur, amma ki Allahın görməsi və eşitməsi var. Allahın görməsi var, eşitməsi var. Özünə layiq şəkildə. İndi biz bunu həyatımıza tətbiq edə bilərik. Əlbəttə ki. Biz görürük də, düzdür? Allah da görür subhanahu teala. Biz bu Allahın görməsini, onlar deyirlər ki, mücəssimə və s. belə adlar deyirlər əhl-i sünnə sələflərə. Amma onlar böyük xata edirlər, subhanallah. Çünki onlar deyirlər ki, güya ki, biz Allaha bənzətmişik. Biz bənzətmirik hər şey. Allah özünü nəcür vəsf edirsə, bu cürə vəsf edirik. Allahın görməsi var, bəli var. Hardan bilirsən? Quran-ı Kerimdən. Bunu sənə kim öyrədib? Peyğəmbər sallallahu əleyhi və səlləm. O bu cürə mərhələlərlə, elhamdülillah. Yaxşı. Mənim də görməyim var, düzdür? Mənim görməyim məhduddur. Deyək ki, 1 kilometr görürəm. İti gözlü insanlar, deyək 2 kilometr, 3 kilometr, düzdür? Ondan artıq görmək qabiliyyəti var mı insanların? O, nə deyirlər o şey? Binokul deyirlər, turbin deyirlər. Bundan biraz uzaqlaşdırır, 10 kilometr. 100 kilometr. Allah subhanahu teala dünya samasının 7 qatın üzərində, subhanahu teala, ərşin üzərində.
Peygamber sallallahu aleyhi ve sellem de ki, qara qarışqanın gecə zülmət qaranlıqda ayaq izlərini de gör, ayaq izlərini eşidir. Sübhanehu ve Teala. Gecə zülmət qaranlıqda qara daşın üzərində qara qarışqanın ayaq izlərini görür, eşidir. Sübhanehu ve Teala. La ilahe illallah. Allah Subhanehu ve Teala kerame sahibi. Ve Allah Subhanehu ve Teala de ki, mən 10 kilometre gördüm de o vinokuldan. Yaxşı de ki, bir nəfər insan. Axı Allah Subhanehu ve Teala mən 10 kilometre görürüm. Allah bütün məxluqatını nəzər salır. Bütün məxluqatını görür Subhanehu ve Teala. Daşlıqlar, ağaclıqlar. Biz insanların boyu deyək ki, biri 1.80'da, biri 1.70'da, biri 2 metrdir. Hə? Aramızda bir çəpər olanda, aramızda bir mani etkini olanda, o deyir ki, biraz belə deyəm, mən də baxmaq istəyirəm, bir şey görmək istəyəndə də insanlar səviyyəsində, düzü, mən də baxmaq istəyirəm. İnsanlar da işgəl olur, problem yaranır, bax, bir şey görmək istəyir. Allah bu cür nədir? Hər şey. Sübhanehu Teala, hər şey. Yaxşı eşitmək. Bizim eşitməyimiz var da, düzü, mən eşidirəm. Ən uzağı buradan möhkəm bir səs gələrsə, Allah korusun, 1 kilometr eşidirəm. Düzü, Allah Sübhanehu Teala hər yerdə eşidir. Bütün insanları, bütün məxluqları, dillər fərqli, istəklər fərqli, millətlər fərqli. Subhanallah, yetər ki insan fikirləşsin nəyi? Kəbədə, Məkkədə, Mədinədə Allah nəsib eləsin hamıza. Olanlara təkrar getməyə olmayanlar Allah nəsib eləsin. O Kəbənin ətrafında cəmaat nəzərinə dua eləyir. Görmüşsünüz hamımız müşahidə eləmişsiniz subhanallah. Ərəb, İngiliz, Azərbaycanlı, Türk, Rus, subhanallah. Dillər fərqlidir. Biri rus dilində, biri ingilis dilində, biri ərəb dilində. İstəklər də fərqlidir. Və istəklər hamısı qəlblədir. Hamı qışqıra-qışqıra dolayır ki, biz orada dolayan da qışqıra-qışqıra mı deyirik? Yox. Üstəlik də qəlblərdədir. Allah bir anda eşidir Subhanahu Teala. Əhmədi, Muhammədi, İngilisi, Türkü, Rusu hamını Subhanahu Teala. Və bir anda da nədir? Cavab verir Subhanahu Teala. Son olaraq burada bir dənə dəlil var. Allahın ərşdə olması və Allah Subhanahu Teala'nın ərşdə olmasının bütün peyğəmbərlərin ehtiqatı bu olub. Adəm əleyhissalam dünya səmasına inəndə, cənnətdən çıxarılanda evlatlarına deyirdik həmişə, evlatlarına. Deyirdi ki, biz göy səmasının evlatlarıydıq deyir Subhanallah. Biz göy səmasının deyir, evlatlarıydıq deyir. Müəyyən xatalarımıza görə deyir, endirildikdir aşağı. Rivayətlərdə gəlir ki, rivayətlərdə Adəm əleyhissalam peşmançılığından 300 il ağlamışdı Subhanallah. 300 il. Hətta rivayətlərdə gəlir gözlərinin altından belə tuluq dilər və ətlər sallanmışdı ağlamaqdan. Subhanallah. Deyir ki orada, bir dəfə olsun belə utandığından, Allahdan, həyasından o əməlinə görə də bir dəfə olsun deyə başın səməyə qalxıb baxmadı. İndi fikir verin. Üzümü tutam o insanlara ki, deyirlər ki, Allah hər yerdədir. Niyə görə Adəm əleyhissalam demir ki, utandığından Allah bir dəfə sağa baxmadı. Sənin etiqadına görə. Bir dəfə sola baxmadı. Bir dəfə önünə baxmadı. Bir dəfə arxasına. Deyir ki, bir dəfə deyir, səmaya baxmadı. Deyir. O bilirdi ki, onun Rəbbi səmada Subhanehu ve Teala. Fikir versiniz dəlilə. O deyirlər ki, Allah hər yerdə düzdür. Niyə görə yaxşı Adəm əleyhissalam sağa sola demir? Deyir ki, utandığından deyir, həyasından. O əməlinə görə, hansı ki ağaca yaxınlaşmışdı, Allahın əmrindən çıxmışdı. Deyir, utandığından deyir, bir dəfə deyir, üzünü deyir, səmaya çevirmədi gözlərini. Bu ən böyük dəlildir ki, Adəm əleyhissalam bilirdi ki, Allah səmadadır. Bütün peyğəmbərlər bu etiqad üzərində olub, subhanallah. Sən də 14 əsr sonra gəlmirsən və Allahın dilindən heç bir şey bilmirsən, ağır da olsa sözüm gərək qəbul edəsən və ərəb dilindən də nə yaxından, nə uzaqdan əlaqən yoxdur, Allah qorusun. Başlamırsan ki, yox, o boyda bütün imamlar hamısı səhv eləyiblər. Bu musibətdir, Allah qorusun. Allahdan dilərəm, Allah eşitdiklərimizi bizim üçün faydalı etsin. Allah subhanahu teala bizi əhlüsünnə vəl cemaatın əqidəsində möhkəm etsin, sabit etsin və bizə gözəl sonluq nəsib etsin. Subhanakallahu ve bihamdik, əşhədu an la ilaha illa entə. Estağfirullah ve atubu ileyk. Barakallahu fikum.